Konstitusiya və suverenliyi çərçivəsində Azərbaycan Respublikasının dövlət suverenliyinin və ərazi bütövlüyünün bərpası uğrunda şəhid olmuş şəxslərin ailələrinin və qazilərin sosial qayğılarının öyrənilməsi və həlli istiqamətində tədbirlərin davam etdirilməsi məqsədi ilə Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov, Dövlət Təhlükəsizlik Xidmətinin Tərtər rayon şöbəsinin rəisi Rəşad Nadirov, Yeni Azərbaycan Partiyasının rayon təşkilatının sədri Eldar Əsədovla birlikdə Yuxarı Qaraxanlı kəndində 1-ci Qarabağ müharibəsi şəhidi Allahverdiyev Kərim Novruzoğlunun ailəsində olub. Ailənin qayğıları ilə maraqlanıblar. Qeyd edək ki, Allahverdiyev Kərim Novruzoğlu 1972-ci il may ayının 2-də Tərtər rayonunun Yuxarı Qardağalı kəndində anadan olmuşdur. Qapalı kənd 8 illik məktəbini bitirdikdən sonra 96 nömrəli texniki peşə məktəbində təhsil almışdır. 1989-1991-ci illərdə keçmiş Sovet ordusu sıralarında hərbi xidmətdə olmuşdur. Ermənilərin Dağlıq Qarabağda törətdikləri hadisələrə biganə qala bilməmişdir. Tərtər özünü müdafiə batalyonunun tərkibində könüllü daxil olaraq erməni faşistlərinə qarşı mübarizəyə başlamışdır. Bu batalyonun tərkibində Ağdərə bölgəsində yaşayış məntəqələrinin azad olunması uğrunda düşmənə qarşı aparılan döyüşlərdə iştirak etmişdir. 1 oktyabr 1992-ci il tarixində Ağdərə bölgəsində Qızılqaya yüksəkliyi uğrunda gedən döyüşlərdə şəhid olmuşdur. Subay idi. Yuxarı Qarxanlı kənd qəbirstanlığında dəfn edilib. Şəhidin ailə üzvləri onlara göstərilən diqqət və qayğıya görə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə və 1-ci vitse-prezident Mehriban xanım Əliyevaya öz minnətdarlıqlarını bildiriblər. Dilbər Vüqar qızı, Bölgə TV.